kanala abunə olmağı və bildirişləri açmağı unutma. Dedim starting server gözlə. A bir təsəvvür eləsən ki, bu oyunu alandan necə də istəmişəm kiminləsə onlayn oynayım. Başlayırsan, cəmaatda ya kompüter olmayıb, ya oyun olmayıb, ya vaxt olmayıb. Məndən tez başlayasan onda gözlə. Getmə çox uzağa. Mən bastım bu yeri. Hə, yaxşı. Biri, deməli təyyarə uçur, aborigenlər gəlir uşağı aparır. Hanı uşaq? Mən yerində qalmışam. Hanı aborigen yoxdur, kız. Stüardesi gördüm. Ayağın arası. Dındır, mənim idi o baldı, hə mənim idi baldı. Geçim. Baxım sənə. Ma bax, üzmə bax. Sağ ol, jirəyə bığız attı. Dəyən yemək yemək lazım idi. Özdə oxşuyorsan, hatta mən yeməyə başlayıram. Sən yiyəndən sonra mən də yiyirəm, başa düşmürəm. Hə. Enmi? Bax, bu oyunda birinci girsən, lootlamalısan hər şeyi. Eşsənmi? Qulaq as görüm, mən yiyəndən sonra səndə də yiyilir o. Mən yiyirəm, sonra mı səndə yiyilir, yoxsa necə? Mənim qarnımca tam doludur. Bakı. Görsən, bu sənin kitabındır, sağ qalma kitabıdır. Craftingdir, göstərir nəyinə necə düzəlsən. Bildim də, Minecraft. Hə da tema o da. Biz indi ev tikməliyik birinci özümüzə. Evi məsləhət görürəm sahildə tikək, niyə? Suya yaxın. Həm suya yaxın, həm də ki aborigenlər belə mərkəzlərdə yaşamır da, sahilə yaxın gəlmirlər. Mərkəzdə yaşayırlar daha doğrusu. Bax, gəl bura. Gəl bura. Gəl bunsuna eyni vur. Niyə? Eyni vur. Zıdır axı mı? Hə, e. Ay səni görsən nə çatışmır? Ekranın aşağı sol küncündə görsən Gazer Rocks deyir, Gazer Logs. Log yekə taxtalardır, Rocks da daşlardır. Bir dənə daş götür apar ora. Daş qutardı, daşlar qutardı. Bir dənə 5 dənə ağac lazımdır. Ay səni gedə ağacları yel dağdaq. Çubuqlar nə işə yarayır bəs? Çubuqlar da lazım olacaq sonra. Nədir ki bu? İndi eyni bas saxlayırıq, bax gör nədir. Bax görsən pulu yandırmaq olur. Yarpaq qoyuram. Ay niyə qırdın? Nə bilim? Dalbayob sən. Quşa bax. Dalbayob bilə. Yenə düzəl. Nə qədər yarpaq düşdü, hanı onlar? Aborigenlər gəldi, sən öl. Allah qəhə, işitdim səsini. Tanada buradadılar. Bax, qonaqlarımız var. Amma öldürmə, get işində ol, işində ol, sana işin eləməyəcəklər. Öldürmək istəyirəm axı. Öldürsən, üstümüzə düşəcəklər bütün nəsli var, yoxu. Nəsli düşməz, ikisi gələcək. İkisi gələcək, səhərsi gün dördü gələcək, taksit şeylər. Nə gəlir? Gəlmir, elə baxırlar, sağa dəymirlər. Görsən, üstünə gəldisə qaçırlar. Bəs nə vaxt hücum eləyəcək bizə? Vaxt vardı, aborigenlər biraz başqa idi, daha şey əyləncəli idi. İndikilər hər belə yemək yemiyib. Nə vaxt belə hücum eləyəcək onlar bizə? Hücum eləyəndə görəsən. Adam tapdım. İndi onu yerə qoy onu. Aa, odumuz yoxdur. Dedim də qırdı, gəldi üstünə cumdu, qırdı. İndi buna bax. O Qol. Qolunu götür. Oğraş köp oğlu. Ayağını da götür. Oğraş köp oğlu. Başını da istəyirəm, başını yiyəcəm mən. Yalnız baş. Bunun başını çubuğa keçirmək olur. Ha. Davay bunlar da suya at bilət, atxoddur bunlar. Gözümüz görmür. Nələr? Gəl, ikinci partiyə gəl. İkinci partiyə. Məşğul olduğumuz şeyə bax, dayanə mən yemək istəyirəm. Amma mən çıxmalıyam. Gözlə. Abi, aaa! Nə oldu? Bilmədim, qırdım eşinə. Əlini alırsan qolu. Gətirsən C-yə qoysan qol, ayaq pişir. Başqa pişirmək olmur da, eyni vaxtda. Hə, qoymaq olur, pişir də. Bir dənə də. Sən əlin üstün zadın qandısa, gir suya içim. Ay, yandın, suya gir.
Ayaq pişdi, gəl otur. Yox, hələ pişməyib. Qoy yaxşı pişsin. Aa, pişdi biri. Aa, can əti, can əti. Ayaq da səndə, götür sənin payındır. Ay bilə, ay bilə, ay bilə, yenə yandım, yenə yandım. Söh, dayı, doydum. Su istirəm ya, su ardın tapa. Su dedim, tıspağa tapaq, qulaq asa, deyirəm yox. Vay da bu təyərdə su. Hə, götürmə su deyil o, alkoqoldur, içsən la pox olasın. Soda bax, soda, iç, hə, onu iç, o getdi. Bax, bir dənə taxta, qulaq as. Gözdə, bir dənə ini vurursan, taxta götürürsən, bir dənə parça götürürsən. Kombayn edirsən. Parça varımda. Parça varımda. Bax, bax, bax. Av barnağı, av barnağı nədir ki? Bax, əlimə bax. Necə düzəltdin onu? Quş öldürdüm, quş öldürdüm. Hal aldı, çıspağa tap, çıspağa suyun içindən çıxır adətən çıspağalar. Quşun başını neyim mən? Lələklərini götür, lələk lazım olur. Quşun başını neyim? Quşun başını saxla suvenir kimi. Ətini də götürdüm, zirehini də götürüm. Hə, zirehini mütləq götür, çünki bu da... Bir dənə də çıspağa var, bir dənə də çıspağa var. Yox, iki dənəsi, bir dənəsi bəsdir, birini mən qoydum. Birini də sən gəti qoy. Niyə, o büsünü öldürək də, ətini yəyək. Ala lazım deyil. Taxta lazımdır bizə bir dəqiqə. Gəl bura. Birinci evdən uzaqda deyəndə bir dənə özümüzə yer, məkan ayıraq ki, bütün hər şeyi orada tikək. Ay bilə, nəsə gəldi, sən öl. Ay bilə! Qaç, qaç. Bir evdə üstüvə gəl. Bliyəl! Sən vura bilirəm mən. Hə, vurdun da, amma kisini elə sən vurdun mənə, sağ ol. Dəyməz, hər zaman. Leşni yox elə onu, apar suya ataq. Niyə ki? Leşni yuxşular. Yəcək. Al, adam əti yemək ziyandı. Bunlar nə tez gəldilər? Bu meydan ağır acıyor. Hə, gəl, köməklə öldürdülər. Gəl, xəyət, susuzluq mənim. Qız da var özdə burda. Gəl, sağa verəcəm qızı, gəl. Qanıyıram. Qan amısan, amıs, başqasının qanıdır. Qan yazdıq burda. Hə, məni niyə vursan, xiyar? Sən də mənə vurdun. Amı qətəqi qanıyıram. Şey, zirək falan da, get, nədir? Onun adı nədir, sən deyək. Ə, ilana oxşar dörd əyəqli poxun adı nədir? Nə bilim, nədir? Ə, ilana oxşar dörd əyəqli heyvanın adı nədir? Yadımdan çıxıb. Çıspağa. Ala, nə çıspağa? Yox, çıspağa yox o birisi. Kərtənkələ. Kərtənkələ, ay sal. Kərtənkələ gedə öldür. Kərtənkələ öldür, onun çeyini götür. Sən deyə. Niyə kütüyü kabin edin ya, sənin da yekə ev düzəldərdin da, bu nədir? İstəyirsən yekə ev düzəldir. Doğuşkan qafesi, baxçada nə yersən ki, baxçada nə düzəldirsən ki? Qəpiklər götürdüm. Çubuq tutucu. Burada şəkil. Çubuq tutucudan yığırsan, ə, çubuqları. Aha. Davay, bundan düzəldirik. Aha, çoxlu adam əti görürəm burada. Qala düzətməyə yer, gördüm özəl zemin falan. Şokolad tapdım çoxlu. Özəl duvar. Ay, davay, qala düzəldirik. Gəl. Əta ciddiyəm, qala düzəldirik. Birinci şey düzəltməliyik. Odun yığmaq üçün yer. Gəl, belə düzəltməyə alınmayacaq. Deməli, gəminin içində yatmaq olur. Yenilə bilir. Hə də yaşamağa hər anı seçək, mən deyəm ki... Oy bilə, gəlirlər babaş sənin yanına. Uzaqdan görürəm, qaça-qaça gəlirlər. Girirəm evin içə. Gəl, dağdacaqlar evi, döyüş ver onlara. Qorqa tez gəl, qorxuram. Gəldi. Qarşılaşdım birindən. Burada yanan bomba da düzətmək olur, bilirsən? Nəyələ güzələm, bilirəm. Gəl bilə, gəl səni öldürüm bilət, mən stul istəyirəm.
Gəl bilet, mən skelet stolu istəyirəm. Gəl bilet, yandıracam səni. Mən gizlənmişəm. Mən gəlirəm, birini qucağımda gətirib. Getdilər eləyəsən. Biri gəldi mənə baxdı, çıxdı, getdi. Xoşuna gəlmədin. Mən stul istəyirəm, bilet, skelet stulu və neçə dənə sümüyüm çatışmır, 3 dənə. Davay, tez yan qutar. Hə. Sən sümüklər yığdın? Hə, stul hazırdır. Nətərdir stul? Gəl bax. Aborgen gəlir üstümə, meymun kimi aborgen gəlir am. Gəl, qorxan gözə çöp çöp, gəl. Sağ duymayla mən... qorunur. Tez mən tez vur. Mən qırıblar rahat öldürəm buram. Yəndə zındır qızı zındır gəlir bura. Nə az, nə az. Apar yandır bunlar. Meyitlərin saxlamaq olmaz, meyidinin iyisinə gəlirlər. Cındır şəhə cındırlar. Məndən olsa qızı saxlayardım, prosto olmaz. Niyə? Olmur da, elə funksiya yoxdur. Yarpağım var, yandır oranı. Pul var. Yarpaq nədir? Pul at, füsə də. İkisini bir də atam bura. At, at. Cını vur, at. G hərfini vur. Dönə qəsə şamdamıq bu. Otur, screenshot eləyəcəm, otur. Çox babat, deyə. Gəl, qorun. Salam, mələk. Oy, bilə. Sən uşağı, nə vurursan uşağı, tək görmüsən, tək görmüsən uşağı. Gəl bura. Görmüsənə. Saf Fox göstərim indi. Sən döyüş, saf Fox göstərim. Davay, meyitlərini götür, stul cəldə özümüzə. Binənlər ondan saxla, mən birdən Fox göstərəcəm. Mən özümü şey eləyə bilməm, qoruyamaq olmur. Ay bülə, nə mənasız hərəkət idi. Buna bax, bir dənə. Öldüm. Hara ölürsən, brat? Yəni, ikinci dəfə ölürsən, amma ölərsən, hə? Buna bax, əlimə bax, dənə. Molotov. Nə? Molotov. Molotov, molotovdan bir şey düzəlt. Zirəh mirəh. Silah düzəltmək olmur burada bazdan. Zirəh, silah, hamısını düzəltmək olur. Silah istəyirəm, qılınc istəyirəm ben. Bax, özümü buladım. Belə bir çıxmasın. Gizlətdim özümü. Buladım. Pis çıx. Gəl, yuf. Aha, burada göl var və sandıqlar var, gəl. Göldən su içməyə məsləhət görmürəm, zəhərlənəsin. Futbolka geyindim, hə, zor. Mancınıqdır. Duvar savunması. Əslində qəşə bir şey oxşuyur. Qapın ağzına qoyaq və duvar qorunması. Yo, təmiz su dəyilmiş, qarın ağzına düşdüm. Ay bələ! Nə oldu? Super döyüşçü tapdım, gəl bura. Belində çoxlu əlləri var. What? Gəl yanıma görəsən. Deyir, yeməyə bir şey tap, gələmirəm. Ay bilə, qaçdıma baxdı, qaçdı. Gördü, əlimdə qəşə şey yandırım. Yaxşı edir, yox. Bunlar deyirəm, yaqın ki, daşdan çıxı şey eləyəm bilər, hə? Daş divarızadır, qıra bilmirlər. Nəyə qıra bilmirlər bunlar, biləm mədə? Hər şey qırılır. Daş,
Daş divarı qırılmazlar. Prosta biri var tez qırırlar, biri var gec qırırlar da o söhbətdir. Məncə daş divarı qırıla bilməz. Sən elə bilmirsən, bunların dostları var. 6 dənə qolu var, 8 dənə ayağı var, nə bilim, gəlir belə. O gəlir bir dənə təpik qoyur, bütün hər şey qırılır. Onu vaxtında öldürmək lazımdır da. Əti niyə qoyamıram? Gəl. Gəl, kərtənkələ qoydum bütün. Quşa bax, quş qoluma qondu. Ora necə getdin sən? Paltarlar qurudmaq zəhmət. Ox atan düzəltdim, sən öl. Yay. Haradasan sən dedim. Daş şey düzəltdim, nə bilim, o nədir onadı? Nədir belə? Buyur. Nə qardın? Vırır. Nə öldüm? Deyirəm canım sıfırdır. Qaçırsan. Dur, ağlama. Kəndirləri götür az danış. Götürüb qaçıram mən. Bir dənə əstə var arada, sağlayır. Bunları götürəyək özümüzdən. Yox, ölsün qoy, kəndirləri götürəsəz. Mən 2 dəqiqə qorusam. Həptan buradaymış. Bir də var imiş oradasa. Burad, gəl gəl evə. Gözlə, qor mənə. Ayda, belə baş yox, ey, pişmiş baş yox. Pişmiş baş nədir, məndə var. Qoymuşam, o başı deyilsənsə qoymuşam. Bu baş naxarım. Aha, gəldi. Təzə yeməyin iyinə gəldi bilə. Odumuz dağıldı, burad, xəbərin olsun. Nə? Əlinə çubuq da götürüb, sən öl. Buna bax. Buna bax, ağıllanıb çubuqlar zat da var üzə bunların. Evin içində od var. Od lazımdır. Onlar da ağıllı. Pox idil onlar. Gəl evin içində. Vardı evin içində od. Daş qoy gəl bura. Evin içində od var da. Gəl daş qoy bura. Yanır halda od vardı evin içində. Gəl deyirəm, sümüş deyirəm. Bu nədir? Sütdür bu. Bax, burada bir dənə tələ qurmuşam, ha. Birdən çaşıb gəlib o tələyə ilişəsən. Bunun içində adamlar qalırmış, Şokolad tapdım, amma. Snap. Sonra hava tüpü. Yatmağa yer, başqa nə? Zalint, yox. Bir dənə yer bağlıdır, bağlı yerlərin əyini açırsan, balta ilə. Yox, ora bağlıdır, oranı açmaq olmur. Kart lazımdır ona. Kart da mağaraların birindədir. Bir dənə yekə tələ düzəltdim. Quş görürəm, o quş gör qonursa yerə vurdu onu sən. Burada kompüter var idi, niyə demirsən, bayaqdan? Nə var idi? Kompüter. Kompüter nədir? Kompüterin içindən sxem götürürsən, sxemlə bomba cəlisən sonra. Mən niyə görməmişəm onu? İndi mən gördüm, yaxşı, gəl. Gəl bu tərəfə gedək, sahilin bu tərəfinə. O tərəf yox, bu tərəfə məncə. O bir tərəfə getmişik bir yerə qədər. Orada şey var, sahildə kamp var. Kampda bibliya var. Amma deyəsən, dediyim yer kimi bir yer tapıram, gəl arxam. Mən də tapmışdım da bura. Meşəyə yaxın. Mən elə demirəm, mən deyirəm sahillə arası. Uçurum üstü yox. Amma uçurum üstü yaxşıdır da. Sahildə biz nə arayacaq? Bizdə sahillə işimiz yoxdur. Bir dən gəl arxamca, geçə bilir. Amma bulvar tihmisən, Bir dən gəl sən.
Aha, təzə çiçək tapdım burada nəsə. Əta, bura çox qəşəyə oxşuyur. Oxşuyur, sadəcə oxşuyur. Bura işəs gələn deyil, burası, mən sənə deyirəm. Ay, beləmi? Ay, ora material daşımaq var, eyə. Deyil, bir girişi çıxışı var, bir girişi çıxışı. Bak, bir dənə girişi var. Gəl, biz həmin ağaraq. Gəl, mən durduğum yerə çıx, sən bir dənə indi. Sən aradasan ki. Gör, mən aradayam. Hə, onun öbür tərəfə gəl, öbür tərəf. Gör, qulaq as, onu demirəm. Deyirəm, gəl, sən çıx bura, denən hə. Gəl, buradan ağacları sal, at aşağı, mən də götürüm, tikim. Bildim də, elə deyirəm, ayıq sağılda. Tək razısan bura, yəni. Mən uçurum istəyirdim, nə bilim, yaxşı. Çünki suyun içindən gələ bilirlər. Gələ bilirlər. Hə də... Yəni, dayazdır da bura, bu dayazlıqda gələ bilirlər. Həm də ki, sahaya çox deyil, dikiş üçün. Amma buradan çıxa bilmıram. Çıxamıram. Nə bilim, olar. Mən yenə də qayada tikmək. Oh, ceyran. Gözdə əhat eləyək. Qaçacaq yoxsa. Çoxlu ət, çoxlu ət. Sən bura necə gəlmişsən? Ceyranım, ay ceyranım. Ay, sağ ol. Bin də qoy. Götünə, götünə, götünə. Ben ölmüyorum. Ha, çok şeyli heyvanlar değil bunlar. Dözümlü. Of, deriye bak, of. Ete bak, gördün ne boy der. Ceyran başı. Başta mı kaldı? Ay bile bir... Spahalar, spahalar. Üç tane. Ay, et. Dört tike et. Gel. Sən materialları atsan, mən düzəldirəm. Buna eləməyək, buna eləməyək da. Hə, qoy bundan eləyək, birbaşa bura köçmürük. Bəlkə böyük ev eləyək. Böyük ev 82 dənə şeydir, xiyar, onu daşmaq var. Ya da daşdan eləyək. Daşdan düzəldəcəyik gözlə. Sən get gətir material, qaralını mənə ver. Bir dənə gözlə, bir dənə gözlə, bir dənə gözlə, bir dənə gözlə. Başqa cür ev düzəltmək olmur ki, taxta yox daşdan. Ay kişi, sən mənə bırax. Yox, olmur. Sən mənə bırax, narahat olma. Şey, yaxşı, onda bunun birinci şeyini düzəldək, xahiş edirəm. Nə deyirəm? Yer, yer, zəmin. Zəmin nədir? Amma kom mənası yox deyə, orada xəbərim var. Yox, susuz olur, daha yaxşı olur. Yox, amıq. O, bilsəm nə üçündür? Sən özün custom ev tikmək istəyirsənsə, böyük. Lap böyük. O, onun üçündür.